Rusya Liberal Demokrat Partiyasının lideri Vladimir Jirinovski indi də Türkiyə Prezidenti Recep Tayyip Erdoğana hədəf alıb. Avqustun 8-də Rusiya bir telekanalında yayımlanan proqramın canlı efirində o, dünyadakı vəziyyəti təhlil edərkən Rusiyaya qarşı ciddi əks təbliğat aparıldığını deyərək İngiltərəyə və Türkiyəyə yönəlik ittihamlarla çıxış edib. Partiya lideri deyib ki, dünyada baş verən əsas hadisələrin arxasında İngiltərə və İngiliz kəşfiyyatı dayanır. Onun sözlərinə görə Qarabağdakı müharibəni də Türkiyə İngiltərənin dəstəyi ilə edib. Türkiyəni İngiltərənin marionetkası adlandırıb. O, bildirib ki, Türkiyə İngiltərə kəşfiyyatının Rusiyaya qarşı oyununda yer alır. Böyük Turan ordusu ideyalarını da İngiltərə kəşfiyyatı hazırlayıb, ortaya atıb və özünü sultan hesab edən Erdoğan bu siyasəti aparır. Erdoğan hələ də gerçəkliyi qəbul edə bilmir və özünü Osmanlı İmperiyasının sultanı kimi görür deyə Jirinovski əlavə edib. O, iddia edir ki, Azərbaycandan sonra Türkiyə ordusu Qırğızıstan, Qazaxıstan və Özbəkistanda hərbi cəhətdən möhkəmlənməyi hədəfləyib və ortaq hərbi güc yaratmaq niyyətindədir. Hətta bu ölkələrin sabitləri Türkiyədə təlimlər keçirir. Jirinovskiyə görə Türkiyənin özünün ciddi erməni, kürt, yunan və balqar problemləri var və parçalana bilər. Turan dövləti və ordusu ideyası isə alınmayacaq. Qeyd edək ki, bir neçə gün əvvəl partiya lideri Komsomolskaya Pravda radiosunun müxbiri ilə söhbət zamanı Azərbaycan-Ermənistan arasındakı mövcud vəziyyətlə bağlı Rusiya hərbçilərinin iki ölkənin sərhədinə göndərilməsi ilə bağlı suallara cavab verib. Jirinovski Cənubi Qafqazın Rusiyanın təsir dairəsi olduğunu deyib və bildirib ki, həm də Rusiya Qafqaza müharibə ilə getmir, ermənilər xahiş edir. O, Amerika Birləşmiş Ştatları prezidentinin Azərbaycanda 2 həftəyə hakimiyyəti dəyişə biləcəyi kimi axmaq fikirlər də səsləndirmişdi. Avqustun 1-də isə Rusiya səfirliyinin müvəqqəti işlər vəkili Azərbaycan Xarici İşlər Nazirliyinə dəvət olunub. Jirinovskinin Azərbaycanın dövlətçiliyi və rəhbərliyi ünvanına səsləndirdiyi qərəzli, təhqiramiz fikirləri ilə bağlı ciddi narahatlıq və etiraz çatdırılıb.